Salam dəyərli izləyicilərimiz, hər vaxtınız xeyir olsun. Xırdalan şəhərin tam mərkəzində Heydər Əliyev parkının qarşısında Abşeron City yaşayış kompleksində iki otağa düzəlmə mənzil çəkib sizə təqdim edirəm. Mənzilimizin ümumi sahəsi 40 kvadrat metrdir. 16 mərtəbəli binanın 4-cü mərtəbəsində yerləşir. Qazı, suyu daimidir. Bura gördüyünüz mənzilin qonaq otağıdır. Çox gözəl təmiri var, keyfiyyətli təmiri var. Qarşısında mətbəxi yerləşir. Çəkib sizə təqdim edim mətbəxi. Tam mərkəzdədir. Abşeron City yaşayış kompleksində geniş bir həyəti var mənzilin, binanın deyim. Maşın saxlamağa görə kifayət qədər ərazisi var. Giriş qapısı ilə tanış edeyim. Bura gördüyünüz giriş qapısıdır. Belə bir giriş qapısı var. Girişdən solda sanitar qovşağımız yerləşir. Duş kabina, digər avadanlıqlar hamısı qurlaşdırılıb. Bura gördüyünüz mənzilin yataq otağıdır. Belə bir yataq otağı var. Təmirində görürsünüz necə təmir olunub. Listurla pərdələr hamısı qurlaşdırıb. Bura balkonu sizə çəkim təqdim edeyim. Gördüyünüz balkondur. Həyəti belə bir geniş bir həyəti var. Dəyərli kanal izləyicilərimiz, bu mənzilin sənəti müqavilədir. Abşeron City yaşayış kompleksində 4-cü mərtəbədə yerləşir. Bu mənzili əldə etmək istəyən müştərilərimiz bizimlə əlaqə saxlaya bilər. Bu mənzil 85 min manata satışa çıxardılıb. Bizi takip etməyi unutmayın. Bu günə bu qədər.